Deyirlər, kişilər vaxtsız qocalır. Deyirlər, kişilər vaxtsız qocalır, qəlbi bahar olsa kişi qocalmaz. Ürək cavan qalar, göz cavan qalar, könlü qaynar olsa kişi qocalmaz. O haqqa sığınıb əzəldən başdan, keçib cəsarətlə eniş yoxuşdan. Mərdlərin adından yağan alqışdan namərdlər xar olsa kişi qocalmaz. 90-ı adlayar, 100-ü haqlayar. Nə beli bükülər, nə diş laxlayar. Kişini Qədir bəy məhəbbət cavan saxlayar. Vəfalı yar olsa kişi qocalmaz. Allah-u Teala məhəbbət üzüb ol eləsin. Allah-u Teala hörmət üzüb, bərəkət üzüb ol.